her zaman sizinle, her zaman efirde. Vaxtınız xeyirli olsun deyirəm, əziz oradiyoz dinləyiciləri. Bakı vaxtı ilə saatlarımız 16:00 göstərir. Bu deməkdir ki, artıq efirdə həftə sonu verilişidir. Mən mikrofonda deyəcəyiniz enigmatik hər bir kəsi salamlayıram. Bu gün studiyada mən tək olmayacağam. Elxan Qaraxanoğlu artıq uzun müddətdir efirlərdən kənarda qalan, amma insanların ürəyində öz yerini saxlaya bilmiş bir şəxs olacaq. Nədənsə gecikir, ola bilsin müəyyən səbəblər var. Bunun özü gələndə mütləq açıqlayacaq bu səbəbləri. Odur ki, biz amma efirimizə start veririk və onun özünü studiyada səbirsizliklə gözləyirik. Bizi dinləyirsiniz. Oradayım. Alo. Necə? Nankör olmasınlar. Azərbaycan İbrahim Tatlı səsləri. Qalışqı. Daha and olsun. Bax, Osman müəllim sağlıq salamat üç qalı alacağım sağlıq aranjmançı oldu dəstəkarımız. Deyir ki, səsini qoya bilmirəm, değil mi bu qəlbimin üstüne? Deyir ki, deyir, hansı bir notu tutup qoya bilmirəm ki, bunu qoyub, kompüter üçün bu səsini düzəlib, sizi zeyn edin ki, verin buna ki, alalım, kardeş. 100 malıdır şurada. Budur. Allah Tağladan bütün əsl sənətçilərə can sağlığı arzulayıram. Xoşbəxt olsunlar, oradan sevsinlər. Bu mahnı yadıma gəlir. Başına mən dolanım, harda qalmışsan, intizar gözümü yolda koymuşsan, intizar gözümü yolda koymuşsan, bilmem olur ki menden toymuşsan, gitti yar gelmedi ağlattı beni, yarımın kız sesi sarattı beni. Her zaman sizinle, her zaman sizinle.